müdafiəçilərimiz vəsatət verdi ki, orada təhlükəsizlik kameraları var ərazidə və polis qorunmasında da kameralar var. Yəni o kameralarda görüntülər izlənilsin və kimin kimə qarşı xuliqanlıq törətdiyini, kimin kimə qarşı fiziki zor tətbiq elədiyi oradan həmin təhlükəsizlik kameralarından izlənsin. Yəni proses sabah saat 16:00-a tədbirə salınır. Sizi iltizamla buraxdılar yoxsa? İltizamla yox. Və bu qədər saat çəkməkdə nə idi? Biz aydınlaşdırmağa çalışırdıq. Yol polisi əməkdaşları deyir ki, biz ona heç bir şey eləməmişik, kifayət qədər nəzakətli davranmışıq. Vətəndaş sadəcə olaraq yaxınlaşıb bizə. Dayandığımız yerdə söyüş söyüb, bizi təhqir eləyib və s. Və hakimdə də kifayət qədər suallar yaranmışdı ki, necə ola bilər ki, vətəndaş 2 gün arxa-arxaya sizinlə gəlib problem yaşasın. Və sadəcə bütün iş materialları 2 polis əməkdaşının ifadələri əsasında qurulduğuna görə biz də vəsatət verdik ki, orada təhlükəsizlik kameraları var. Kameralarda baxılsın və o polis əməkdaşlarının davranışı müəyyənləşdirilsin. Yəni, bizə polis bölməsində təklif olunmuş ki, biz bunu barışıq yolla həll edə bilərik. Sadəcə olaraq mən razılaşmadım və burada da müdafiəçilərim sonradan onun davranışlarını gördülər. Biz düşünürük ki, o şəkildə insanlar, yəni vətəndaşla danışmağı, davranmağı bacarmayan insanlar, qısa bir müddətdən sonra özündən çıxan, küçə xuliqanı kimi özünə aparan insanlar çiyinində Azərbaycan dövlətinin atributlarını daşımamalılar və vətəndaşa xidmət etməməlidir. Burada yol polis əməkdaşı açıq şəkildə deyir ki, mən vətəndaşlara nifrət edirəm. Və sonra deyir ki, yəni mən cəb eləyirəm, mən istədiyimi eləyirəm, mən dövlət təmsilçisiyim və s. Və kifayət qədər yuxarı tonda, kifayət qədər aqresiv tonda danışır və belə insanın polis orqanlarında yol polisi əməkdaşı kimi vətəndaşlarla gündəlik ünsiyyətdə olması normal deyil və buna görə də mən işin məhkəməyə gəlməsinə maraqlı oldum və bu iş yəqin ki, davam edəcək. Əgər mənim hansısa günahım varsa, mən bunun cəzasını çəkməyə hazıram, amma yoxdursa, həmin əməkdaş ümumiyyətlə xaric olmalıdır. Yəni, sabah saat 16:00. 510-cu maddə ilə xırda xuliqanlıq. Hakim barışı təklif elədi yoxsa? Yox. Hakim sadəcə vəsatətə baxdı və düşündü ki, doğrudan da məsələnin obyektiv araşdırılması üçün təhlükəsizlik kameralarında görüntülərə baxmaq lazımdır ki, yol polis əməkdaşı necə davranır. Doğrudan da dediyi kimi mülayim davranıb yoxsa yox. Ondan sonra artıq qərar qəbul edəcək. Yol polisidir, işçidir, vətəndaşlara nifrət edir. Bunu sizinlə söhbət edib, yoxsa harada? Məhkəmə zalında dedi, amma hakim olmayan vaxtda. Sonra da dandı ki, mən belə bir şey deməmişəm. Yəni, kamera olmayan bir yerdə, haradasa təklikdə olanda kifayət qədər nalayıq, kifayət qədər tərbiyəsiz özünü aparır. Amma hakim qarşısına çıxanda deyir ki, mən heç bir şey eləməmişəm, o məni söydü, mən kifayət qədər nəzakətlə onu çağırdım. Mən onun şəxsiyyətini müəyyən eləyə bilmirdim, ona görə də postpatrol xidməti əməkdaş çağırdım və s. Və biz sual soruşduq ki, sən ümumiyyətlə şəxsiyyəti müəyyən eləmək üçün ondan şəxsiyyət vəsiqəsini soruşmuşdun yoxsa yox? O deyir, yox. Və haqlı kifayət qədər suallar var, indi yəqin ki, sabah məhkəmədə aydınlaşa biləcək. Tələb eləyəcək ki, məhkəmə xüsusi qərar çıxartsın və araşdırılması üçün prokurorluğa göndərilsin. Amma kamera görüntüləri gələndən sonra çox şey aydın olacaqdır. Məhkəmə də bu vəsadəti təmin elədi. Yəni, ümid edirik ki, o kamera görüntülərdə nəsə görsənəcək ki. Ən azından yol polis əməkdaşlarının dediyinə görə Bəxtiyar Hacıyev nə qədər bunları nalayiq ağır söyüşünə təhqir eləsə də, onlar təmkinli olaraq heç bir reaksiya verməyiblər. Belə. Bir kamera görüntüləri gələndən sonra hər şey orada bəlli olacaq. Sağ ol, sağ ol. Adama...